Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Hoş geldiniz, səfa gətirdiniz. Hoş geldiniz dostlar. Dəyərli ekspertləri salamlayırıq və gözəl, maraqlı, baxımlı verilişimizi biz nəticələr açdıq və hesab edirəm ki, yaxşı əhval-ruhiyyə ilə açdıq. Sözümüz də çoxdur, demək istədiklərimiz də çoxdur. Gəl. Gəl, gəl, gəl. Və dostlar, maraqlı buraxışlarımızdan biri olacaq. Ona görə diqqətdən qaçırmayın, diqqətdən qaçırmayın. Hələ dayanın görək bu tərəfdə. Ramin müəllim, xoş gəlmişsiniz. Dayanın sırayla günün şıkını seçək. Xoş gəldiniz doktor. Xoş gəldiniz, səfa gətirdiniz. Hə, nə gözəl geyinmişsiniz. Adam vallahi heç bilmir hansını desin, hansını. Belə həmişə gözəl geyinə, fərqli geyinə. Yox, hərdən görürsünüz ki, belə olmur. Çox şıksınız hamınız. Və günün şıkını seçək. Günün şıkı kimdir? Günün şıkı kimdir? Valla çox çətinlik çəkirəm. Həqiqət. Çox çətinlik çəkirəm bugün. Hə? Oğlanlar yaxşı geyiniblər. Oğlanlar da yaxşı geyinib. Sizdə var mikrofon. Bəli, bəli, var sizdə. Doktorda yoxdur mikrofon. Zəhmət olsun mikrofon verin. Hə. Oğlanlar yaxşı geyinib. Oğlanlar da yaxşı geyinib. Qızlar da çox gözəl görünür. Amma biz bunlardan birini, o da hesablanır ha. Neçə günün şıkı. Hələri lider Aysuldur. Aysu iki gün dalmadan günün şıkı oldu. Ha. Buyurun Ramin bəy, qızlardan, indi siz də özünüzə görə bir bəyəfəndisiniz, zövqünüz də ola bilsin, bunlar pisdir, yaxşıdır. Mən geyim mütəxəssisi deyiləm, amma işgüzar dünyada kifayət qədər olmuşluğum var və artıq qadınların zövqlü geyimi ilə də bağlı kifayət qədər fikrim formalaşıb. Düşünürəm ki, efirə görə daha işgüzar geyim Əminə xanımdadır, Aysu xanımdadır və o xanımın adını bilmirəm. İşgüzar kimdir? Bəyə biznes ortaqlarıdır, yoxsa məsələ biznes sahəsinin adamları? İşgüzar o nə deməkdir? Yəni, ümumi şəkildə görsünsə, hamısı efirə uyğun geyinib mənə görə. Siz deyin ki, efirə uyğun geyiniblər, yoxsa işgüzar, biznes, biznes deyil. Biz biznes deyil, seçmir yaxın. Yox, biznes deyil. Bunlar iş görüşməsində gəlməyiblər. Bunlar aparıcı olmaq istəyən gənclərdir. Ki, elə aparıcı olmaq da iş dünyasının bir tərkibidir, bir parçasıdır. Allah, nə deyim? Nə düşünürsünüz siz? Siz nə düşünürsünüz? Düz deyir mi, Anur Məlim? Mən hər birinizi salamlayıram. Biri siz işgüzar, biznes tamamilə düzdür, başqa bir sahiyyət. Məsələn, çox üzr istəyirəm. Məsələn, siz işə düzəltməyə, Aysu xanım, işə düzəlmək üçün hansısa bir idarəyə gedirsə, bəli. Siz bir addım qabağa gəlin. Hə, idealdır. Ramin müəllim düz deyir. Yəni, əgər siz hansısa bir ofisə müraciət etmək istəyirdiniz, düzdür, işlə bax. Əminə, siz də. Bugün 6 noyabr 1926-cı ildə ilk dəfə Danışır Bakı ifadəsi ilə səsləndi. Azərbaycan televiziya, radio və televiziya işçilərinin peşə bayramı günüdür. Buna görə hər kəsi təbrik edirəm, bizim bütün işçilərimizi. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan televiziyası. Çox sağ ol, canım. Çox təşəkkürlər. Var olasın. Mənim nəzərimcə, yəni, bax, siz deyirsiniz, idarə üçün geyimdir. Amma efirin özündə də bu geyim çox gözəllik yaradır. İnanın mənə. Mən də düşündüm ki, gün orta efiridir və məncə bu geyim uyğundur. Çox gözəldir. Hər ikisinin və nəzirinin də mən həmişə geyimini bəyənirəm. Bax, bu üç xanımın geyimi mənim nəzərimdə. Yəni, çox zərli zibalı geyinə bilməri, o vulqarını görünər. Məncə bu görüntü çox ciddi. Nisə xəbər oxuyacaqsan bu yəni? Ciddi geyimdir. İndi aparacaq da, həm xəbər oxumalıyıq, həm hava proqramı aparmalıyıq. Mənə görə, mənim zövqəm görə, bu qız günün şıqıdır. Siz bir addım qabağa gəlin. Mən çox bəyəndim bu qızı. Yaşına uyğun, hə? Belə veriliş üçün, məhz bu formatda veriliş üçün xanımın geyimi daha uyğundur. Mənim çox xoşum, həm yaşına uyğundur. Məsələn, bu geyim, siz xəbər aparmayacaqsınız ki, Əminə? Özlə ki, burasını da möhkəm-möhkəm bağlamışsınız. Demirəm, bu gözəldir geyiminiz, mən pis demirəm. Amma, nəsə, belə bir sıxıcı təsir bağışladı biraz mənə. Ola bilir. Siz üç cavan qızdır, cavan qızlarsınız. Məsələn, rənglər olsaydı, bax bu qız kimi. Müharibə dövrünün xəbər aparıcıları kimi. Hə. Deməzdim, o qədər... Yox, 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 elə deməyim. Yox, tamam, başqa-başqa şeydir. Ola bilsin ki, o düyməni açıb birəcə burada başqa bir leyəbləyək. O da lazım deyil, xəbər aparçısı da lazımdır. Müharibə dövründə təbii ki, o... Allah bizi o müharibə dövrlərindən uzağa gəlsin. Xoş gəldiniz, xoş gəldiniz, gəlin. Amma xəbər aparıcıları həmçin. Siz aparıcı kimi... Yəni, biz klasik forma demək istəyirsiniz. Konkursa qatılsaydınız, mən birinciliyi sizə verərdim.
Görün ne güzel giyinir. Ne baksınlar size. Çok güzeldi maşallah. Oy oy oy. Bütün hamısı yerinde. Aksesuarlar, rengler ne güzel, ne güzel. Sizin giyiminiz hakikaten de beni vali edin. Giyimleriniz. Arada getirdin kaldırımızdan. Bu kadar giyimler giyirsiniz, saklıyorsunuz evde. Olsun da özde birini bir defa giyiniyorsunuz, ikinci defa giyinirsiniz. Kızlar giyinsinler. Can. Sonra kimdi? Lamiye de bir gün maraqlıdır. Gelsen de bana göre. Lamiye de maraqlıdır. Çok sağ olun. Necə düşünürsünüz? Siz de pis değilsiniz. Siz de giyimim çok güzel değil. Gəlin, siz de pis değilsiniz. Aha. Yiğiz Bey, bunlar öz qarderobundan geliyor. Bəli, hamısı öz zövqlərinə göre geliyorlar. Ola bilər ki, məsəl üçün. Öz zövqlərinə göre geliyorlar. Məsələn deyim, ola bilər ki, birinin daha yaxşı geyimi yoxdur. Siz de daha yaxşı geyim al da. Mən alırım. Ha, ne olar? Apar mağazaya, deyir ki, bak geyimi yoxdur. İndi əgər tutaq ki, biz deyirik ki, bunun geyimi yoxdur. Vəziyyətdən çıxış yollarını siz təklif eləməlisiniz. O təklif əgər yoxdursa, bunun geyimi yoxdur. Əməkdaşlığı ola bilməz ki, belə bir cavan qızların ayrı geyimləri olmasın. Görün nə qədər vaxtı. İnanın, tam səmimi deyirəm. Bax, tam səmimi deyirəm. Elə geyim dükanları var ki, bax, bu qızların hamısı çox gözəl, abırlı, əxlaqlı qızlardır. Bax, bu qızları əməkdaşlığa dəvət eləyib, o geyim dükanları həm özlərini reklamını eləyə bilərlər. Elə düşünmüşəm, həm əməkdaşlıq eləyə bilərlər. Parıcı olanda təbii ki, olacaqdır, amma mən nəyə demək istəyirəm? Ola bilməz ki, bu cavan qızların özünün nə qədər vaxtı bura gəlirsiniz? Bir aydan artıqdır. Hər dəfə müxtəlif geyimlər geyirlər, maşallah. Yəni elə zəif də deyirlər geyimlə. Yox, maşallah. Mənasında uca geyimlərimiz bitib. Eygiz müəllim. Təzdən başlayıb bir də geyinməyə. Hər gün çıxartırsınız bura. Hətta mən deyim ki, padruqalarının da qardırobu bitib. Bəli, bitiblər. Yox, əgər zərurət varsa, biz geyim məsələsini yığışdıraq. Baxaram vəziyyətə, gördüm ki, biraz vəziyyət yaxşı deyil, onda geyim yenə də sizin zövqünüzü ortaya qoymaq üçün biz onu necə təyin edə bilərik? Ancaq geyim bu şəkildə biz təyin edə bilərik də. Bax, nəzirin özünə maşallah qəşəng geyinirəm işə. Nəzirin? Bəli, bəli. Əslində işin çətin tərəfi elə olandan düzəltməkdir də. Nəzirin qəşəng geyinirəm. Nəsə, bu günün şıqı bu xanımdır. Adınız nə oldu? Zeynəb. Nə? Zeynəb. Hanı bax, Zeynəbin adı hanı Rəsul. Hamının adı var Zeynəbdən başqa. Niyə? Biz hər dəfə qızın adını mən soruşam. Necə soruşam? Əyləşin. Demək siz əyləşin. Əmilə siz, Aysu siz. Siz də əyləşin. Görüb danışın. Sən də əyləş orada. Hə, siz də əyləşin. Qalanlar sələni yox. Gitmə əlim, mən bir söz demək istəyirəm. Sən də əyləş orada istəyirsən. Bugün televiziya, radio günüdür. Biz bu haqda danışdıq və təbrik elədik bütün əməkdaşlarım. Mənim doğma bacımın bugün ad günüdür. Hə, gözümüz aydın. Mən Ülkər xanımı buradan ürəkdən təbrik edirəm. Çünki o mənim anamın və mənim bir ulduzumdur. Ülkər adının mənası məhz ulduz deməkdir. Mən bacımı buradan ürəkdən təbrik eləyirəm. 34 yaşın mübarək olsun Ülkər. Təşəkkür edirəm Elgiz müəllim, mənə bu şəraiti yaratdığınız üçün. Görsən, bu qız tərtəmiz, hazır aparıcıdır. Başqası olsaydı, mən deyim ki, bacımın ad günü, özüm, deyirəm ki, hə, gözüm aydın. Özəl mikrofonu götürmüşsən, verilişin vaxtını artıq sən öz şəxsi, nətər deyərlər, istəyəmlə, yönəldirsən, o da yol verilməzdi. Aparıcı belə olmalıdır. Ən azından, yox. İndi qapıdan qovsan, bacadan girməlidir. Ay, sağ ol. Bu yol verilməzdi, amma yenə də heç, elə bir ki, mən ona o söz demədim. O yolunu tapıb artıq. Gördünüz? Belə olmaq lazım. Bəzi də bir söz deyir ki, başlayır, ağlayır. Ondan aparıcı olmayacaq. Geçsin, otursun evdə, elə ancaq televizora baxsın. Bax belə. Bəyəfəndilər, gəlin siz. Biz iki bu bəyəfəndinin birini hələ ki bunun görək bunlardan ikisindən hansı güclüdür? Nə baxma, qol baxımından yoxsa? Hər cəhətdən. Yox, Rami müəllim, biz bunlar bu dəqiqə burada güləşdirən deyilik. Amma bir-birlərini biraz oxşuyurlar deyə həm də. Biraz oxşuyurlar. Heç onların oxşayan yeri var. Siz bax, çox qəribə insansınız. Niyə oxşamırlar? Biri sarışın, biri qara. Biri gözləri göyüb, biri gözü. Onlar da oxşayan nə var? Bəlkə də o şaqqal, o bığ bəlkə də bir-birini oxşadır, ola bilər. Amma oxşarlıqları var. Niyə ki? Oxşayanlar nə olur ki? Ta ki oxşasınlar, nə olur onlar? Axı oxşamırlar. Axı oxşayırlar. Söz demək xətirdə desə bir söz deyirsiniz, ey. Yox, valla, valla oxşayırlar. Götürün mikrofonu, mikrofonu bir də verin. O sarışınlıqlar. Birinci qızlar.
İştirakçılar, siz öz aranızda kimi görürsünüz bu iki şəxsdə? Amma ad dəqiq deyəcəksiniz, 100% deyəcəksiniz. İkisini də demək olmaz. Və yaxud da ki, mən fikirləşirəm, onu da demək olmaz. Neçə gündür bir yerdədirlər, buradadırlar, tanıyırsınız, bilirsiniz xasiyyətini, xarakterini, qabiliyyətini, intellektual səviyyəsini və s. və ilaxır. Buyurun. Əvvəla hər birinizi salamlayıram, izləyiciləri və sizləri salamlayıram. Bayramınızdə mübarək. O ki, qaldı iştirakçılara, mən ilk elçini gözüm tutdu, belə deyim də. Elçini. Elçini, kifayətdə, gözünü tutub elçini, başa düşdüm, buyur. Məncə, Elçin bəyin qaydrobu daha uyğundur. Mən qaydrobdan danışdım. Bəli, nə deyirdiniz? İmumiyyətlə deyirəm ki, bu iki şəxsdən aparıcı kimi görürsünüz. Sən stilistsən, model yersən, mütəxəssissən. Elə bildim o sual verim, siz üzr istəyirəm. Onu diqqətli oldu, bir ki, veriliş aparanda, demək, sən diqqətimi yandıracaqsan, başqa-başqa məsələ çıxacaq ortaya. Gör, ağzımızdan nə çıxır, da söz. Fərid çox gözəl şiirlər deyir, yəni səs tembri çox gözəldir. Elçin bəyin çox gözəl səsi var, keçən dəfə oxudu, həqiqətən də bəyəndi. Onun avantajıdır. Avantajıdır, hər ikisinin avantajları var, məncə çox güclü rəqabət gedir onların arasında. Amma mən bir nəfəri deyə bilməsəm olar. Yox, mən axı şərtimi dedim. Axı mən şərtimi dedim, əvvəldə çıxış edir. Deyim. Məncə Elçin bəy. Elçin bəy, çox sağ olun. Buyur, Aysu. Hər kəsi salamlayıram. Həqiqətən hər ikisinin xətrini çox istəyirəm. Elçin də gəldikdən bəri artıq istiqanlıdır, ona da qaynayıb qarışdıq. Fərid də, mən də qatılıram fikrinə ki, Fərid həqiqətən çox gözəl şeir deyir, intellekt səviyyəsi yüksəkdir. Həmçinin Elçin müəllimində. Mən düşünürəm ki, mən Fərid deyirəm. Siz Fərid deyirsiniz. Fəridi aramızda görürəm. Çox gözəl. Siz? İlk öncə sevilən veriliş. İlk sözü, ya ilk ya öncə, ikisindən biri. Öncə sevilən veriliş, Elgizlə izlə verilişin daimi tamaşaçılarını salamlayıram və Fərid bəylə Elçin bəyin arasında seçim deyirsiniz. Mən Fərid bəyin şeirlərini qulaq astım. Bəli. Çox gözəl şeir demək qabiliyyəti var. Elçin bəylə şeir deyir. Bugün öz məharətini göstərəcəyirdim. Fərid bəyi mən seçim. Siz Fərid bəydir. Siz, Əminə. Mən də Fəridi deyəcəm, çünki Fərid efirə çox yaraşır, fikirləşirəm. Fərid hal-hazırda saqqalını da düzəldib, çox yaraşıqlı olub, deyərdim. Demək, sizə indiyəcə saqqal mani olurdu o fikirləriniz. Bəli, çünki... Fikirləşirdiniz ki, əsas efir savad tələb etdiyi qədər, danışıq tələb etdiyi qədər görünüş də tələb edir. Və Fəridin o saqqalı, mən deyərdim ki, onun görünüşünü körlüyordu. Çünki efirə baxan insanlar, gözünü körlüyordu Fərid. Demək, bugün o yenə də əvvəlki saqqalına gəlsəydiniz, siz Elçin bəyə deyərdim. Bəli, amma bugün siz dediniz Elçin bəy şeir deyəcək, ondan sonra da istəyərdim ki, fikrimizi yenə də bildirək şeir dedikdən sonra. Aydındır, çox gözəl. Qızlar, zəhmət olmasa siz əyləşin. Elçin, biz qonaqlarımızı dəvət edin, sonra davam edəcək, sözü sizlərə verəcək. Burada əyləşin siz. Və kim gəlib? Nəsə orada gələ hay-haray qopubdur, nə məsələdir? Oy. Oy, oy. Mənzurə gəlib. Xoş gəlmişsiniz. Ay, nə gözəl gəlmişsən. Bax, sən düyünə bəyəndim bax. Salam. Bəyənməyəndə deyirik ki, çox gözəl görünürsən. Həqiqətən, füsünkar görünürsən. Heç vaxtı mən səni belə bəyənməmişdim. Çox qəşən görünürsən. Siz deyib, bu oğlanı hər dəfə gətirirsən, bu şərtindir yan kimi, mən harada, o da orada. Mən maraqlı, cəmaata maraqlı. Yox, biz bu oğlanı reklam edirik, mən məcburiyyətin deyil. Mən istəyirəm ki, gözlə, qaşla danışma, seyiddir, cəddi tutar səni. Bu cəddinə quzu kəsərəm. Gəl, əyləş. Necəsiniz? İndir ağzımızı alacaq, onunla bağla. Hər şey qutarmışdı, indi də cədd. Deyinirsiniz, necəsiniz? Çox sağ ol. Çox da artıq, bilmirəm, nələrsə olur. Keçən dəfə. Necə, könür? Amma qədir bilən qız deyil. Əməliyyət olanda biz olduq yanında. Mən buradan elan elədim efirdə. Ümumiyyətlə, haça deyir, buyur, nə istəyir, deyirəm ki, ona qurbandı. Amma görürəm ki, qədir bilmir, mənim qədirimi bilmir. Sən mən çox istəmirsən. Sən qədirimi bilmirəm mən. O TikTokda atmaca sözlərini... Cavabı, bəli, niyə rüfətlə əl-ələ tutdun,
Niyə filan şey belə oldu, gizlindən bizi çəkirdin? Rüfət kimdir? Çıxıb, hansı Rüfət? Nasıl olsun o? Ay bravo, Rüfət ailəli adamdır. Yox, deyirəm, bəs onu TikTok'da paylaşırdın, onda fikirləşmirdin, Rüfət ailəlidir. Yox, ben ne demişim ki, əlində tutup deyilə düşkisiz. Neyse, niyə əlindən tutursan, biz əl söhbət edirdik sadəcə. Ama sen deyirdin ki, ben demişim ki, aileli adamdır, Rüfət'in ailesi var. Bir beyefendi, aileli adam gibi elinden tutmak. Sen narahat olmayın, ben aile dağdanlardan değilim. Bilmiyorum, bilmiyorum. Neçe ildi mi tanıyorsan? Çünkü bacarmırsan ona göre onu. Bacarsaydın çoktan eliyerdin. Allah eləməsin. Sadece onu bacarmırsan sen öyle şeyleri. Allah ki ondan, demek ahlakım terbiyelidir ona göre. Allah gözəlsən. Yok, ahlak kodeksi buna lazımdır. Sadece senin o qabiliyyətin yoxdur. Ha, ne inirsiniz, necəsiniz? Beni bildim, mahnı verəcəksiniz. Verəcəyik. Bir baxım sana, darıxırlar, bu. Xarici görünüşünü dəyişəndən sonra birinci dəfədir biz görüşürüz. Sən nəsə hiss eləyirsən? Hiss elədim və çox da xoşuma gəldim. Gəldim? Ha. Sən bilirsən, mən sözü düzgün deyən adamam. Məndə yox, xoşuma gəldi, hə. Xoşuma gəlmədi, deyərəm ki, mənlik deyərəm. Necədir Sevda xanım? Hələ bir üç ay var da, deyir bir üç ayda gözləm. Bəzi yunanslar var, məsələn, mən. Xoşlamıram. Dəyişikliyin yaxşıdır və üzün də çox yaxşı olub. Mimikaların da yerindədir, güləndə, hər şey öz yerindədir. Yaxşı, mən heç adamı hiç tanımıram, kim elib heç soruşmuram da adı nədir, nəyimə lazımdır. Əsas insanın əl işidir və mən onun əl işini bəyəndim. Əvvəl belə idim də, ekrandadır, hə. Gözün altı falan. Əvvəl mən olub ki, mən bəyəndim. İyibəcər olmuşum, mən gözəl olmuşum demişim. Yox, əvvəl siz köylü, onu elə bir şəkili qoymuşsunuz ki, ən qəşən şəkillərdən biridir. Aha, elə bu son dönəmin şəkilidir də. Axırıncı dəfə sizə gəlmişəm. Mən yəni nə... Ən azından bir 10 yaş sizi canlanlaşdırım, ən azından. Allah yaxşı. Yox, o məsələ onda deyil. Bəzi şeylər var. Hə, daha götürüb dəndir. Məsələn, orada makyajda onu pakrovat eləyirsən. Hə, hə. Amma indir maşallah. Belə dəhşətli dərəcədə üzümü dartsın, yox, ona görəcəm ki... Yəni, çox yüngül, yaxşı. Yaxşı edib, çox belə... Məsələn, mən səni görən kimi tanıdım ki, bu mənzərə müsahibədir. And olsun Allaha, Qurana and olsun. Bu ad günləri falan olmur. Bu, gəlirlər də, Elgiz bəy, necəsiniz? Baxıram, deyirəm yalanlar, Allah tanımıram, deyirəm, bu kimdir? Deyirəm ki, mən bu filan kəsiniz, amma belə qalıram. Təmiz insan olub başqa bir adam. Özü də yaxşıya doğru yox, pisə doğru. O bir dənə, biri gəldi, kimin adı, İsa'nın adı günündə və adını çəkməyəcəm, onsuz da düdüm üzünə. O kilolarda obrazlar olur, deyir, ifritəni təsvir edirlər, deyir, at dodağı at süpürürdü, üst dodağı üst. Qızı o günə qoyublar. Qızın at dodağı at süpürür, üst dodağı üst. Deyirəm, ay bədbəxt, sən bundan... Necə sən bundan zövq ala bilərsən, sən necə bundan özümü rahat istəyə bilərsən? Al, bu nədir axı? Bu nədir? Sənin o cürə gözəl üzü... Bilirsiniz, qızın üzü balacadır, kasa boydadır. Hər şey balacaydı onda. Üz balacadır axı. Bir var, insanın üzü yekə olsun, gözləri yekə olsun, yox. Bunun bana üzü kasa boyda. Özbə kasaları var, çay verirlər. Bax, bax, bu boyda sifəti var, bax bu boyda. Başı da bu boydadır. Düzdür. Sənin dodağın balacaydı, təbii ki, gözlərin balacaydı, burnun balacaydı, düzdür. Belə. Az sən bu boyda, kasa boyda üzvə, bu boyda dodaqları sən niyə qoyursan axı? Güləndə də ağzım, burdan da şey axır, su axır ağzında. İndi qıstadan da çox şiyasıdır. Dodağın ağız saxlaya bilir, balaca da axı üz. Həkim olsun. Ay bax, həkimdə günah yoxdur. Özü deyib ki, mənə dodağımı belə elə. Bu da eləyib. Get. Ona görə deyirəm ki, bunun eləməyi də daha abartı lazım deyil. İnsanın ümumiyyətlə öz gözəliyi özünə bəsdir. Ona görə də Elgiz bəy, bəzi o həmin o rekonstruktiv cərrahlar ki var, plastik cərrahlar ki var, elə efirimizdə, onlara deyəndə ki, qardaşım, bu işə eləyirsən, birinci sənə müraciət edən pasiyenti göndər psixologa, sən psixologla birgə çalışmalısan, bir. İkincisi, o, belə deyəndə, pasiyentlərin əksəriyyəti, məsələn, mənim icraatımda iki dənə iş var, həmin o estetik cərraha qarşı, İddia, mülki qaydada iddia biz qaldırmışıq. Bəyən məqamlardan cərrahın günahı yoxdur. Deyir, mənə dodaqlarım bu boyda elək. Özü də məmnun idi, ortalığı dağıdırdı, heç vericilər deyil, dedi, mən belə istəyirəm. Mən belə görünmək istəyirəm, belə. İndi rəhiməni biz əməliyyat eləmişik, irəlilər dəqiqələrdə biz vaxtda danışacaq, bir də rəhimə gəl. Əməliyyat eləməmişik, bizim dəyərli doktorumuz, gözəl
Mətəvan xanım Əmirova, tibb universitetinin qırmızı diplomla qutarıb doktorumuz, bu cərrahi ixtisası üzrə bitirən tibb universitetinin 8 il insan anatomiyasında dərs deyən 11 il Fövqəladə Hallar Nazirliyində sektor müdürü olub, bir çox beynəlxalq və yerli seminar, təlim və konferansların iştirakçısı, mərzəçisi, hal-hazırda Lazer Beauty Klinikasının cərrah kosmetoloqudur. Lazer Beauty bizim aksiyalarımızda orada olur. Sırf ancaq belə xəstəxan bu tip. Üz estetikler ve orada başka ancak bu işlerden başka güzel hastalıklardı ve bizim aksiyamızda orada oldu hekimimiz tarafından. Rəhmən əvvəlki görünüşünü gətirin. Var idi, vermişdim mən qızlara. Əvvəlki görünüşü belədir. Göz qapaqları çox, həm gözünü asimetrik eləyirdi göz qapaqları. Həm də ki, yaşla əlaqədar o alın düşür, göz qapaqları düşür. Biraz görüntü, efirə yaraşan görüntü deyildi də belə deyək. Özünün də qalıcı linerləri var idi, indi həmin linerdi üstündə. Elə çəkmişlər ki, göz qapaqlarından heç görünmürdü. İndi çox bir həftədir cəmis elədiyimizin, bir də üzünə də bir sıra dolğular eləmişik. Neçə yaş cavanlaşdırmışıq Rəhimə sən? 10 yaş minimum. 10 yaş cavanlaşdırmışıq. Razı qalmışsınız? Mikrofonu götürün, danışın. Bəzrə xanım, mikrofonu verin. Hə. Bu əməliyyatdan sonra bu dolğular, botokslar, bunlar nə dərəcədə düzdür? Çünki bizim qocalmağımız tək dəri problemi deyil. Yox, sümük həcmini itirirsiniz. Nə demək istəyirəm? Tutaq ki, mən 3 ayda əməliyyat olmuşam. Mən 3 ayda alnımda qırışlar əmələ gəlib. Niyə? Eləməlisiniz. Çünki alnımda yox. Mən bu işin tərəfdarı deyiləm. Yox, əməliyyat eləmişəm. Heç olmasa bir il üz əgər gərilibsə, bir il bu öz tarazını saxlamalıdır. Sonradan nəsə olmalıdır. Mən 2 aydan sonra mənədir alnıvı botoks elə. Dana 7 ay, 7 saat mən narkozda niyə qalmışam? O əməliyyatını eləyən adamın işini keyfiyyəsi. Əgər 2 saatlıq yüngül elə belə bir şeydirsə, deyəsən əşi, hə gəldi bura, mən şəxsən üzmə heç vaxt dolğu eləməmişəm. Demək ki, narazı qalmışsın. Dodağıma dolğu eləməmişəm. Heç nə eləməmişəm. Mən sadəcə girdim ki, mənim üzgərmə olsun, bu botoksdan, nə bilim, bu zirzibillərdən canımızı qutaraq da, yəni bir ilə heç olmasa rahat yaşayaq. Əgər mən əməliyyat eləyib, təzdəndən gedib botoks eləyəcəm, ay nə bilim, haramasa dolğu eləyəcəm. Ay doktor, mən sizə də sözündə bir həqiqət var. O, burası da geçməyib heç. Yox, mənim oram yox idi. Yox, o yuxarı orta üz gəlmiyib. Mənim qulağım yox idi. İndi mənə gəldi. Hə, əməliyyatdan sonra məndə var idi. Bilmirəm, indi hələ şişdi. İndi mənə deyir 6 ay. 3 ay gözlədim, indi 6 aydan sonra görə. İndi, yəni, demək istəyirəm ki... Cəmaat gedib gözəlləşir, intikam gedir, səndə əməl tutar mənə. İndi bu nə dərəcədə... Deyəm, qorxuram ki, burnum da yeşələri bizdən. Yaxşı, məzələrsəm. Aa, bilmir, adam var ki, burnu bir də görsən ki, əmək şeydən sonra yetərləşir. Biz yaşdaşanda sadəcə, bilirsiniz, Elgiz müəllim, mən dedim ki, məni amma özüm kimi saxla, yüngül, onu bəyənirəm, yəni yüngül dartmağınız adına. O dərəcədə mən eyvəcər deyilim, yəni mənim üzüm formadaydı, qəşəndə qalmışdı. Sadəcə, biraz botoks eləyirdim buralardan, deyirdim, əşim. Adam nə qədər budur. Gütdüm üz gəlməyə ki, biraz üzüm bir il heç olmasa rahat oturum. Bu üç ay keçmədi, mənə deyir ki, dalınıbı botoks ilə. Niyə eləməliyəm ki? İşin keyfiyyətli görüb də sinirləriniz tez bərp olub, Mənzurə xanım. Yox, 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 yox. İşini düzgün görüb. Mən şəxsən bilmirəm, onu əməliyyatdan aradan qaldırmaq olmur. O, siz alınız. Hətta dolğu. Hiç gördüklərdə. Dolğu niyə doldurmaq? Deyir, dolğud elə. Ya, deyir, dolğud elə. Haran xoşuma gəl. Məsələn, mən dolğu niyə eləməliyəm? Bu nə deməkdir? Olar mı, mən bir həkim kimi fikrimi bildirim? Estetikini məşğul olun. Biz qocalanda... Sizin sözünüzün qüvvəti mən deyirəm. Deyirsiniz, üzünə dolğu eləmişəm. İnsan qocalanda... Mən göz qapağı eləmişəm ona sadəcə olaraq. İnsan qocalanda sümükdən qocalır. Sizin sümükləriniz kiçilir. Üstündəki əzələviz, dərviz sallanır. Neçə ildir var? Botoksda istifadə eləməmsiniz, hə? Siz arıqsız axı. O arıqlığa baxmır axı. Elgiz bəy, o arıqlığa baxmır. Əslində, bizim professor, o müdafiə eləyib, üzü anatomiyanı zaten çox yaxşı bilir. O, yəni, akademik səviyyədə izah eləyə bilər. Amma mən öz təcrübəmlə, həyat təcrübəmlə, mən deyəcəm, heç bir botoksdan istifadə eləməmişəm. Çünki sağlam qida ilə, yəni, masajla, manual terapiya ilə, masajla üzümü saxlamışam. Bir də ilbisdən, ilbis prosedurundan. Yəni, indiyəcən, yəni yaşımı da heç kim vermir. İndi yaxşı, siz eləməmişsiniz.
Ama elə kadınlar, elə bəylər var ki, onların ihtiyacı var. Onların ihtiyacı var. Ama Elgiz bəy, məsələ 20 yaşında başlayırsa botoks eləməyə, yaxud 21 yaşında, bu əzilə əksinə əvvəlkindən pis olur. Yox, olmur. 20 yaşı olmaz ama bizim pasiyentler, xanımın pasiyentleri yaşlı kadınlardır. Siz indi bu iradlarını mənzura necə dəyərləndirirsiniz? Mən elə dəyərləndirirəm ki, həkim işini yaxşı görüb, sinirləri də toxunmayıb deyəni, sinirləri tez bərpa olub, deməli, qəşəng sağalırsınız da siz. Regenerasiyasınız güclüdür. Mən onu demirəm. Mən deyirəm, mənim əvvəl botoks eləməmişdən də alnım bu qədər qırış deyildi. Mən bəli, onu demək istəyirəm. Və buxağım yox idi. Bəli, və buxağım yox idi. Onun sizin qaşınızın ətrafını saxlayıb, qırışlar mimikada alın nahiyəsinə verib. Bəli, əvvəlkindən də artıq ola bilər qırışınız. Ona görə mütləq botoks eləməlisiniz. Axı buralarınız ki, amma çox gözəl olmuşsunuz. Həkimin ərişi çox gözəldi. Yox, peşman deyiləm, hələ gözləyirəm nəticəni də. İndi deyir 3 ay keçdi, indi deyir 6 ay. Sən 3 aydan sonra nə paxı nəriyəndi? Nə də o qırışların gedərdi? Hə, yəni pis deyil, pis deyiləm. Mən şəxsən belə bəyəndim. Hə, pis deyiləm. Və o dəyişimi də gördüm səndə. Aha, mən bundan da daha biraz belə yaxşı istəyirdim də, yəni ki. Çox gözəl iş görüb, mən tanımıram həkimin, amma həqiqətən yaxşı iş görüb, bilmirəm kim eləyib. Siz bəyəndiniz doktor əlişini? Çox bəyəndim. O buxaq da ola bilməz, yox idi, var idi. Yox, olmuyor. Baxın. Baxaq görə o buxaq olub əvvəllər ki, baxın. Yox, buxaqı da bildir indi. Məncə əvvəl belə o buxaq, məncə yox. Üzünü yığıblar biraz yuxarı, burada biraz yığılıb. Yəni, hamının yaşları... Yığılıb da bir şey eləyib. Hamının, o aşağı üz gərmək istəməyib də yuxarı hissəsini gərdirib. Bütün üzünü... Yox, tövə, boynumuz da 3 ay üçün tezdir də. Orta platizma plastika eləməyib də, medial platizma plastika olmayıb ona görə. Hamını, boynum, boğazım, hamısını. Mən özüm demişəm. Baxaq ki, buxağı var olsa. Baxın, brilkası da var yan tərəfdə. Brilkası, ha, o da var. Onun bir şəkli biraz yuxarı qaldırın, baxaq. Var, niyə yoxdur? Mənzura xanım, çox gözəl iş görüb bəlkə. Mən demirəm, hep pis görüb. Mən biraz da nəticəni gözləyirəm, 6 ay. Bir ilə yaxın gözləyəcəksiniz. Bir ilə yaxın, bəli, bir ilə yaxın gözləyəcəksiniz. Ödəmləriniz falan yatsın, limfa dövranınız bərpa olunsun. Amma həqiqətən... Doktor, rəhmət olsa Rəhimə, nə edədik biz üzünə? Rəhimənin, deməli, göz qapağını biraz işləmlər elədik, üst göz qapağını açdıq və üzünü müəyyən qədər, çox az miqdarda dolgu ilə gəncləşdirmişik. Eyni zamanda alt dodağı Rəhimə xanımın köhnədən 20 il bundan əvvəl belə bir praktika vardı, süni dolgular vururdular. Biz onun o süni dolgusunu bir balaca kompensasiya elədik, danışanda Rəhimə xanım çox gözəl diksiyası var, dodağı qabağa gəlirdi. Onu bir balaca arxaya itələdik ki, efirə yarışan şəkildə danışsın. İndi rəngli pomadalarda qəşəng görsənir. Çox gözəl, çox gözəl. Çox sağ olun siz də, diqqətiniz üçün. Var olasınız, əllərinizə sağlıq. Bax, görürsünüz. Bir xanımı indi zəhmət olmasa, tam razı qaldınız, düzünü deyin. Razı qaldım, öncə hər kəsi salamlayıram. Belə doktordan kim narazı qalar ki? Mən elə doktorun özünə də demişdim ki, doktor, mən sizə əminəm. Ürəyiniz necə istəyir, elə də gözəlləşdirin. Doktorun əllərinə sağlıq, siması kimi əlləri də qızıldı, sağ olsun. Gələcəkdə də pasiyenti olacaq mütləq olaraq. İnşallah, inşallah. Çox sağ olun, var olun. Təki bütün doktorlarımız belə gözəl əl işinə malik olur. Siz kameraya baxın ki, bir fərqi görək. Baxın, görürsünüz, göz necə batmışdı, sallanmışdı. Ondan sonra üzündə bax, görürsünüz, indi. Üzü necə gözəl görünür. Anatomik də quruluşu var, irsi qurulmuşdu. Çox qəşək idi, əla. Qaşlar yerində, hamısınız yerindədir. Yerində. Və xanımlar, zəhmət olmasa qələmlərinizi götürün, yazın bizim dəyərli doktorumuzun telefon nömrəsini. 055-770-22-92 055-770-22-92 Məşhurların həkimidir. Və buyurun, Rəhmə xanım, siz əyləşə bilərsiniz. Və çox peşəkar doktordur, cərrahdır bilirsiniz eyni zamanda. Və siz ona müraciət edin, gözəlliyinizə qovuşun. Maşallah, hamınızda nə defekt var, hamısı aradan götürəcək, aparıcı olmaq istəyənlər. Hə. Mənzurə xanım, gözəl bir mahnı ifadəsin bizə. Qalıbı qaratma. Nə olsun, indi görək, bəlkə 20 gündən sonra bəlkə düzələcək, yaxşı olacaq. Əgər narazı qılınız olsa, gəlin bizim doktorun yanına, oğlanın hamısını həll eləyəcək. Qalın, hər işə əladır, narahat olun. Doktorumuz cərrah da. Bir dənə də gizlindən bir söz deyəcək. Yaxşı. Beşəkər cərrahdır. Yaxşı, gizlindən deyərsiniz. Gizlindən bir söz deyəcək. Gəlsin mahnımız, duyut, gəl. Çox gözəl.
Ve dostlar, bir demek iştirakçı, gəlin siz, bir iştirakçı var. O iştirakçını biz kabul edelim. İlhamə xanımdır. Hə can? Hə, İlhamə xanım gəlsin, zəhmət olmasa. Hə? İlhamə xanımı çağırın. Adı İlhamədir. Xanım aparıcı olmaq istəyir. Və deyir, avantajlarım böyükdür. Baxaq görək də. Bir gün kabul edəcəyik o xanımı, yoxsa yox. Maraqlı insandır. Gəl, gəl Ramil bəy. Çox bir maraqlı insandır. Ay, hara düşdüm. Qadın utanır, başa düşmədim. Gəlmək istəyirəm. Aa, gəlin, zəhmət olmasa. Aha. Hər vaxtınız xeyir. Kim? Xumar xanım kimdir? Xoş gəlmişsiniz İlhamə xanım. Sizə aparıcı olmaq istəyən də Xumar xanım. Biz Xumar onu illərdir, tanıyırıq. Hə. Bir zəhmət olsa dayanın hələ burada bir baxaq, görək sizə. Bir belə baxın, bir də belə baxın. Bu maşallah, maşallah. Maşallah kompleks. Bəs dedilər sizi tanırsınız? Mənə dedilər utanır xanım. Hər vaxtınız xeyir olsun, hər vaxtınız xeyir olsun mənim köhnə dostum, əziz dostum, ürəyi saf dostum. Çox təşəkkür edirəm. Ürəyi təmiz dostum. Ay İlhamə xanım. Mənzurə xanım, var ol. Uzun illər biz əvvəl, 20 il bundan əvvəl. Gör dəyişim, bax bu qız necə dəyişim. Anə, mən efirdə olanda. Bunların heç biri yox idi. Uşaqlıqdan 3 yaşından radio televiziyada. Böyüyən müğəndi. Sadəcə olaraq məndə biraz, deməlisim ha, başqa müğəndilər sırtıqlıqdan gedir. Biraz sırtıqlıq yoxdur. Mənim aparıcılığım yalnız səhnə, şov. Məsələn deyim, Elgiz, gözəl, super aparıcı, şovmen. Mən də show lady. Maşallah, maşallah. Yox, sən qabağa gedəcəksən bu çıxı. Ramin bəyim, bizi baxın. Buyurun Ramin bəyim, əyləş. Sizin kimi dostum olsun. Gəl əyləş, gəl əyləş, gəl əyləş. Ramin bəyim şoka düşdü kişi. Niyə şok oldunuz? Valla, mən birinci səfərdə İlhamə xanımı indi görürəm. Bəli. Meydan girdik, yaxşı şeydir. Amma hər şey həddində gözəldir. Biraz elə bil həddi aşıldı. Bartı biraz çox oldu, hə? Biraz barı çox oldu. Həddimi aşmıram. Niyə? Çünki mənim illərlə illərim dostumdur. Bir də ki, mən illərlə efirdə böyümüşəm. Mən görürüm. Mən ərk eləyirəm. Bəli, bəli. Yəni ki, əlbəttə dostumu ərk eləyirəm. Mən deyim, verilişə də baxır da. Yəni, elə veriliş var ki, rəsm olursan, elə veriliş olur ki, yəni... Özü bıraxırsan. Bəli, danışmalısan, rahat. Özü Əvvələrlə başa düşürdüm ki, insanlar kompleks etişir burada. Məsələn, hərdən olur ki, qaşın biri yuxarıda, biri aşağı, belə baxır, belə. Bu, biraz kompleksdir yaradır insanlarda. Amma görürsünüz, nə gözəl. Amma mən bir sözlə deyim, həyatda çox ciddiyəm. Çox. Amma səhnədə röya demişkən, mən o mən deyiləm. Səhnə, yəni mahnılarda, duyğularda, aparıcılıqda, aparıcı müğənni. Aparıcıdır, həm də müğənni. Yəni, şov aləmində. Efirdə aparıcı olmaq istəyir, həm də ki, müğənni. İndi sizin səsi, oy, Allah eləməsin, siz pis oxuyasınız. Bax, məndən incimə ilham et. Deyirsən, dostum, dostum, pis oxusam, bax, mən sözümü deyəcəyəm. Əslində, düz deyir xanım, bu oxumaq qabiliyyəti olmaq bu aparıcı üçün çox müsbət aldı. Çox müsbət aldı. Onun səsi də olsa nə gözəldizdir. Hə, özü də oxuyar. Görürsünüz ki, mən bu haqda danışmışam, təkrarçılığa yol vermək istəmirəm. Görürsünüz ki, qar olur, boran olur. Allah, gəlirik, heç kim yoxdur, ay Mənzurə. Güc bəlayla özümü çatdırırsam, qar, qıyamət, müsibət. Doğru. Hava şəraiti belə, yollar buz bağlayıb. Aparıcı yazıq neynəsin? Araza xar, qıyqacı, ay qız, ay qız, ay qız. Başında oxuyursan, başlayır, özü çalır, özü oxuyur. Hə, bir balaca da ikinci reklam arası görsən ki, yavaş-yavaş gəlirlər, qonaqlar özlərcə. Elgiz müəllim, bir şey vurgulayım ki, bir söz. Televiziya aparıcısı üçün daha çox çətindir. Məsələn, televiziyada, bəli, qar boran dediniz, o vaxtı nə qədər müğənnilər oldu ki, gələ bilmədi, maşınlar, yəni onu doldurmaq söhbəti vardı. Televiziyada aparıcılıq çox çətindir.
Yani şovda da səhnədə canlı verir. Bu saha çoxu deyir ki, ay mən şov yaradıram, mən belə eləyirəm. Şov odur ki, yəni restoranlarda, qəşəng restoran dolduran nədir? Gözəl oxumaq, gözəl müğənnilər, gözəl şovmenlər, gözəl şov ledilər. Şov ledilər var olur. Siz şey harda böyümüsünüz? Səmt olaraq şəhərdə hansı tərəfində? Səmt olaraq da hara? Basmoy hər kəsə, hər kəsə qucaq açan paytaxt Bakımızda. Bilirəm, harasında? Şəhər uşağıyam da. Başa düşürəm, harasında da? Mən Kubinka uşağıyam. Mən də Keşli uşağıyam. Hə, dedən da bunu da. Mən də Keşli uşağıyam. Bütün Keşlərləri, Maştağalları salamlayıram. Var olun. Keşli hara, Maştağa hara? Sən Keşli uşağıyam. Köküm Maştağadır da. Hə, dünən Maştağalıyam. Kök, kök. Amma Keşlərini də danmaram ki, mən ullarımız 4 əsirdir Keşlidədir. 4 əsirdir? Rafael qonşumuzdur. Allah ona can sağlığı versin. 4 əsrə qədər ulular. Adlarını bilirsiniz. Ulular. Məsələn, babamın adı Əkbər, babamın atasının adı Abbas, Abbasın atasının adı Əhməd. Əhmədin, mən deyirəm də tam bildiklərim. 5 bilirəm mən, 5. Babam, babamın atası, onun atası. İndi sən de görün. Babamın babası, babasının adı nə olur? Babamın babası, deyirsən 5-4 əsr. Babası, babamın babasının babası, kino varı. Biriniz babamın atasının adındır. Zaten televizyona çıxanda insan həyəcan keçirir. Bir getdim babamın babasına. Mən heç həyəcan keçirir. Bir bilmirəm, siz adlarını sayın. Sənətlərində gətirin sübut mən. Hər gün efirdəsiniz, maşallah. Allah sizə ömür versin, can sağlığı versin. Çox gözəl. İndi İlhamə xanım, belə meydan girilik. Var, əlbəttə ki, bir balaca indi təbii ki, bilə sizdən işləmək lazımdır. Xanım axı efir aparışı olmuyor, toy aparışıdır. O dəqiqə bilinir ki, siz məclisləri, mən deyim ki, yaxşı aparar. İndi düzdür, biraz ara sözlərlə istifadə edir, bir balaca belə. O da səmimiyyət yaratmaq üçün. Xalqın məclisidir, yəni xalq məclisidir. Amma televiziya daha elitdir. Siz məsələn, ayrı məclisinizdə İlhamı xanımı dəvət edərdiniz aparıcı kimi? Niyə də yox? Birinci elə bildin top tüfəngi tuturdu, məni bəyənmədi. Prosto yəni deyir, belə mən də dedim ki, bəli, toy məclislərini zaten ortamı şənləndirmək üçün lazımdır. Mən İlgiz bəyin verilişinə ərk edirəm. Çox təşəkkürlər. İndi bir oxumağımızı da eşidək, görək oxumağımız necədir. Buyurun, alqışlayaq, biraz belə stimul verək xanıma. Çox gözəl, mən çoxdandır belə Allaha and olsun, bax, Quran haqqını dostum, dostum deyir. Mən, biz axırıncı dəfə 15 il bundan qabaq görüşmüşük. O da efirdə olub. Mənim aparıcısı olduğum efirə gəlib İlhamə xanım. Özü təmiz dəyişib, mən tanımadım. Onun əvvəlki şəkilini bir dənə göstərin, görün siz tanıyarsınız Səmin xanımdır. Mən küçədə də görsəydim, yox bu yox, əvvəlki, lab əvvəlki. Lab əvvəlki. Hə, demək, 15 ildir mən bu xanımı görmürəm və konkursda iştirakçı kimi qəbul olundu və mən deyim sizə ki, mən neçə vaxtı belə bir səs axtarırdım. Çox xoşuma gəldi, sevdiyim səs tembellərindən biridir. Görürsünüz, şey var, nətər deyim, bir qaltan var səsində. Babərə, Ebru Gündeş. Siz Ebru Gündeşin mahnılarını çox gözəl oxuyarsınız. Mikrofonumuz nəsə problem yarandı. Biz Ebru Gündeşin repertuarında bir akapella bir şey yox. Belə də oxuyaram. Hə, buyurun. Sen gittiğinde gözüm arkada kaldı, canım sıkıldı çabuk gel, tadım kalmadı hemen gel. Sen gittiğinde gözüm arkada kaldı, canım sıkıldı çabuk gel, tadım kalmadı hemen gel. Birkaç gün içinde dön ne olur, birkaç gün içinde dön ne olur. Kızlar. Elgiz müəllim, məni gecə 2-də, 3-də də oyatsan ki, oxu oxuyacam. Çünki uşaqlıqdan mən musiqiçi ailəsində böyümüşəm. Həm bacım, həm dünyasını dəyişmiş qardaşım, həm də ki, Qızıl Fotda, radioda səsim var. Sadəcə olaraq, nə bilim, bəlkə Bakılılar nəsə özünü gözə soxmağı sevmir, bir də belə deyim. Bilmirəm, yəni, siz var olun ki... Çox tanımış bir aparıcıyam, amma müəyyən aparıcı nə idi? Sən
gəl belə danışaq. İlham, sən aparıcı neynirsən? Lazım deyil, mən belə düşünürəm. Sən belə müğənni kimi ol, sənə yaşıl ışıq yandırmaq lazımdır, sənə dəstək olmaq lazımdır. Liliyyəti də xatırlat, deyil quzu mənə. Bax, sən mənim canım. Bax, müğənnisən, özdəki ürək təmiz insansan, səndə paxıllıq yoxdur, götür mikrofonu. Mənzurə xanımla çoxdan illərin tanışıyıq, hər bir kəsinə. Handa, handa, müğənni, akapella şəklində burada belə oxuya bilməz. Siz nə danışırsınız? İlhamə ama ki, biraz özünə qapılıb, yəni o 5 manat qazanır, deyir elə ki, hə, bu bəsdir. Hə. Yəni, sənətinə pul qoymur, özünə. Baxmır, deyirsən özünə. Bəli, iş görmək lazımdır sənətdə. Özü də indi tez tanınmaq olur. TikTok, Instagram, Can, mən Face, yəni inanın, desəm, bir günə populyar olurlar. Ürək. Nə Instagramda yazmaq sevirəm. Yox, yazışmaqdan getmir. Heç bir deyəm. Mənim də TikTokumu başqası işlədir, Instagramı başqası. Ya, kimsə özlənəsə yazanda məndə elə bir şey var. Təbii ki, üzərində işləməlidir. Türk bir dən oxuyar, 5 dən oxuyar. Azərbaycan. Özünün mahnısı olmalıdır. Bəli, bəli. İndi özümün, öz ifası, öz tərzini göstərməlidir. Öz tərzini göstərməlisən. İlhaməyəm, mən buyam. Yəni bu türkün olsun, indi hara hamımız... Yarrama məlhəm istəsəm, sənəl imdad diləsəm, neylərsən mənə görən, neylərsən. Yarrama məlhəm istəsəm, sənəl imdad diləsəm, neylərsən mənə görən, neylərsən. Biraz üstümüzə salıb. Xəstəyə, bəlkə soyuqlamışam, bəlkə soyuqlamışam, var olun. Türkə daha çox meyilli. Ona görə bunun öz mahnısı olsa, öz türk mahnılarında da qalın. O çox gözəl ifa edirsiniz. Türk mahnıları türklər qədər olan onların öz səviyyəsində ifa edir. O da sən düzdürsən, onun sevgisindən irəli gələr. O elə bir ki, öz mahnısı hər adam da onu ifa edir. Lilit kimi. Mən onu Lilitdə, o meydan kəlmağı, məsələn, Lilitdə görürəm ki, canlı efirlərə çıxır, birdən belə söhbət əsnasında götür mikrofonu başlayır oxumağa. İlham əsdə kimlər gəldi, kimlər gəldi? Nələr umdum, nələr bəkliyordum. Qalbim anıların səssiz rıhtımı oldu. Daha mənim sözüm qalmadı. Heç sözüm qalmadı. Mən deyərdim, təmbəldir. Bəlkə bundan biz işləyək, könül. Mənə bax, işləyərik. Biz mən sənə kömək eləyərəm. Mən təmbəl vasız. Mənə heç nə lazım deyil. Təmbəl deyəndə ki... Nə səndən maaş istəyirəm, nə bir şey. Sadəcə mən, sənə müəyyən məsələlər var. Onlarla bağlı mən sənə qadağalar qoyaram. O qadağalara gələ sən rəyət eləyəsən. Və bu show biznesin öz qayda qanunlar var. İləri getmək üçün müəyyən məsələlər var. Sən ona dözə biləcəsənsə... Biz sənə kömək eləyək. Az müddətdən sonra sən çox tanınmış bir müğənni ola bilərsən. Şahlıq quşu gəldi, qondu başıma. Şahlıq quşu gəldi, qondu başıma. Nə istəyirsən indi? Hər gün bunu geyindirək. Zümrüt quşudur, qondu başıma. Qəşəb podiumda 30 duraq bunu orada səhnədə. Hər gün mahnılar oxusun canlı. Mən sizə əmin edirəm. Amma sən də mənim ki, biraz dəli dolusan. Bu, yaxşı tərəfi də var, pis tərəfi də var. Yaxşı tərəfi odur ki, yaxşı tərəfi nədir? İndi mən sizə bir söz deyim də, mənim dəli doluluğum, Məzurə xanım bilir də. Yəni, eşdirsən, bax, çox özür istəyirəm. Kimlər gəldi, geçdim. Əli bir Əliyevin qadın variantısan sən. Neyini mürəyim patlayır da. O da elə, yəni, doludur, ürək təmiz. Yəni, mahnılarla, səhnəyinə, şov aləmi ilə, yəni... Ha, o da pis mənada demir. Əlimir Əliyevin qadın variantı da tapıldı. Gözünüz aydın olsun, təbrik eləyirəm. Elə bəkəm, Əlimir Əliyevdən bir verilik tuturacaq o. Bilirsiniz, nəsə bir şey olmalıdır. Ki, hər bir şey olduğu insanlar... Haqqı tələb edir, haqqı tələb edir. Əlimir Əliyev ümumiyyətcə oxuyamadır. Onunla oyuncuna haqqı tələb edir. Sən oxumağa başlayanda hamı şok oldu. İştirakçılar da ağzı açıq qalmışdır, hamının ağzı qalmışdır. Gördüm ki, bunlar inanmırlar, fonoqramma oxudun axı. İkinci dəfə akapella söktün ha. Ondan sonra hamı inandı ki, hə, doğrudan da bu İlham Əbək Elgin Zarifadir, başqa müğənni də oxuyan. Mən sənə bir sözüm, sənin səsin rəngi, səndə olan qal, səsin qaltallığı, belə müğənni azdır. Məxmərlik. Ümumiyyətlə, bir röyadadır, biraz belə, məsələn, indi müasir, məxməri. Məxməri belə səs, Röyanın özünə məxsus səs tembiri var, Röya xanımda. Qalan, məsələn, qadın tembiri var da, səndə, səsində bir özəllik var.
bir özellik var. Təbrik edirəm səni. Yaxşı, aparıcı olmağa, yəni o da gündəmdədir. İstəyirsən, aparıcı efirdə, yox, sizin kimi. Ey, mənlə çin-çinə yar-yar olsun, bəlkə əlim əlimin xanım variantı olaram. Çox qədəş kimi səni. Çox, neyim? Hədəb, insan belədir də, xarəsi, xarəsi. Çünki bilsiniz niyə, nədən irəli gəlir? Uşaqlıqda idmançı da olmuşam, oğlan stilli böyümüşəm də. Həm də kişi çörəyi yeməmişəm, kişi qeymi qeyməmişəm. Can, can, can. Öz zəhməti. Elə burdan başlamaq lazım. İndi də elə səhərə qədər. Burada kişi çörəyi var. Bir dəqiqə, burada kişi çörəyi var. Bir əli qaldırsan. Kişi çörəyi yoxdur, bilməmişəm kişi. Bana özüm qazanırsan, doktorumuz özü qazanır. Bu artıq yanlış təbliğ artıq. Mənə özüm qazanıram, var kişi. Nə barədə? Təbliğat deyil, dərdin deyil. Yəni bu artıq, var ki, bak, bu artıq beyinlərə yanlış təbliğatdır. Rahim bəli, o da söyledi ki, ay qadınlar, kişi çörəyi yemir, belə o dərdiniz təbliğatdır. Yox, bilirsiniz necə? Yetin deyir ki, mən kişi çörəyi, o xoşbəxtlik mənə nəsib olub, onu deyir o. Bu təbliğat deyil, bu onun həyatıdır. Baxın. Bu, bunun həyatıdır. Kişi çörəyi, baxın, kişi çörəyi yeməmişəm, yəni niyə kişi çörəyi yiyənlər pisdir? Pis deyil. Belə deyil, ər çörəyi də, orada da niyə ər çörəyi yeməmişəm? Sözün deyilin tərzi var. Mənə nəsib var. Mənzərə deyil. Kişi xarakterliyəm də, yəni deyil ki, kişi çörəyi yeməmişəm. Mənzərə deyil, mənə kişi çörəyi yeməmişəm də, mən də. Deyin ki, ama qadın kimi yəm. İlham xan, çox üzr istəyirəm. Çox üzr istəyirəm. Arxasında güclü kişi var. Ay balam, sən bu xarakterdirsən, hansı kişi sənə yanında qəlb dayanır? Xanım kimi olasan. Səhv deyirəm, bu xarakterdə hansı kişi qəlb sənə yanında dayanır? 5-5 dəqiqə dayanmaz sənə yanında. Adı heç istəmirəm də. 5-5 dəqiqə dayanmaz. Yox. Bu adamı öldürər, bu. Boğar, boğar, o yazıq kişi. Siz özünüz deyəsə, qədəş kimi böyümüşəm. O da ona görə deyir ki, yəni mən həqiqətən deyilə oğlan kimi böyümüşəm və kişi çörəyi də yeməmişəm. Ay, sağ ol. Bir mənzə də onu deyir ki, mən də kişi çörəyi yeməmişəm. Evladım var, evladım. Neçəm? Bəli, bir evladım var. Maşallah, nə gözəl. Amma ailədən istəmirəm danışım, çünki o vaxtlar Oxu Məni qəzeti var idi, qəzetlərdə hər bir şey olurdu da, jurnallarda. O qədər söz-söhbət qalmaqal eləyirdilər, mən qalmaqaldan uzaqam. Zatən qalmaqaldan uzaq olduğuma görə, bugünkü gündə gündəmdə deyiləm. Amma, məlim bayaq vurgulayır ki, biraz açıq oldu. Niyə? Çünki axı mən səhnədə böyümüşəm. Mənim haqqım var nəyisə danışmağa. Səhnədə böyüyən o qədər müğənnilər var ki, onlar kişi çörəyi də yiyiblər, ər çörəyi də yiyiblər. Qəbahət bir şey deyil. Böyük əksəriyyəti yox. Yox, siz pis tərəfini başa düşürsünüz. Baxın, ifadə tərzi biraz pis getdi də. Yox, siz pis tərəfini başa düşürsünüz ona görə. Biz yəni həyat yoldaşından danışırıq. Bəli, bəs biz də onun kişi... Nikahlı, kəbirli həyat yoldaşından danışırıq. Bəli. Elə kişi çörəyi yemək o demək deyil ki. O zaman ifadəni düz eləyək də, yəni insanlarımız səhv başa düşür bəzən. Görürsünüz, mən düzəliş verdim də, yəni kişi çörəyi yiyən, yəni həyat yoldaşı. Kişi çörəyi yiyəndə adam öz atasının da çörəyini yiyə bilər, adam öz qardaşının da, oğlunun da çörəyini yiyə bilər. İtiraf eləyək ki, İlhamə xanım biraz vurğunu düzgün vurmadı. Yəni kişi çörəyi yeməmişəm. O deməli idi ki, ər çörəyi yeməmişəm. Hədə ər kişidir. Yox, ər hüquqi statusdur. Kişi cins bildirir. Yəni, bu günlərim... Çox üzr istəyirik də, İlhamə xanımın... İndi mən bunu da lap indi dediniz, yox, Elgiz müəllim, yəni müəllim buyurur ki, lap elə dediniz, kişi qeyrətli qadınam. Eşq olsun, əgər kişi qeyrətli qadınsınız, bunu ifadə edirsiniz, hər müğənni elə deyil, müğənni anadır, müğənni nənədir, müğənni bacıdır. İlhamə xanım, baxın, bu ifadənin özü də kişi qeyrətli qadınam deyil, siz elə qadın qeyrətli qadın olun, bunun özü başqadır. Aslanın erkəyi dişisi olmaz, bundan sonlandıraq, var olun. Yoxsa kişi qeyrətli, qadın qeyrətli. Əsas odur ki, qeyrətli olun, bu yetər. Ay, mənə min şükür. Ay, əlhəmdülillah. Acaba. Mikrofonu götürün, danışın. Cəmilə xanım, aktrisam. Hər birinizi salamlayıram, həm tamaşaçılarımız, həm burada əyləşən qonaqlarımızı. Yeni gəlmişdim, artıq dava başladı. Mən də hara gedirəm, bəxtimdən dava olur. Bu yaxşı bir fikir mübadiləsidir. Fikir mübadiləsidir, bəli. Biraz açıqda ola bilər ki, İlhamə xanım fikrini düzgün ifadə eləmədi. Mən hər zaman xanımların tərəfindəyim, amma müəllim də düz deyir. Ola bilər ki, həmin anda öz fikrini düzgün ifadə eləməsin. Elə xanımlarımız var ki, şansı gətirməyib də birdən... Atası tə
tez tərk edib bu dünyanı. Bəli. Qardaşı olmaya bilər, özü işləmək məcburiyyətində qalıb, ərə getməyə zamanı olmayıb, heç o şeydə olmayıb, belə deyək də, abı havada olmayıb, ona vaxtı olmayıb, işləyib, oxuyub, çalışıb, əziyyət çəkib. Elə xanımlar da var ki, doğulandan şanslıdırlar. Yaxşı ataları var, yatası var, yəni babası var, nə bilim, qohumu, əqrabası, dayısı. Tamam, hər kəsin arxası güclü olmur. Tamam. Allah hər kəsə güclü arxa nəsib eləsin, yaxşı ailə nəsib eləsin. Amma hər kəsə həqiqətən də yaxşı ailə nəsib olmur. Elə xanımlarımız var ki, öz dişi ilə, dırnağı ilə, əziyyəti ilə gəlib çıxmalı. Vətəndaşlar gəlib, həyat yoldaşlar, onları dəvət edin. Elə hamız elə o vəziyyətdəyik, düzdür mənzura. Ürəyim, çi çörək yemişsiniz siz, daha çox üzr istəyirəm. Belə deyək ki, mən atamı tez itirmişəm, çox təəssüf ki. Atamı itirəndən sonra özüm işləmək məcburiyyətində qalmışam, oxumuşam və qardaşım da dünyasını dəyişəndə, mən uşaq idim. Yəni, ona görə deyirəm ki, hər kəsin şansı gətirmir. Canım, qardaşınız niyə dünyasını dəyişdi? Atam da, qardaşım da ikisi də xərçəngdən dünyasını dəyişdi. Vay, vay, vay. Ölənlər bizə rəhmət. Neçə yaşı vardı qardaşınızın? 11 məndə idi, 10 yaş ondaydı. Oh, 10 yaşında xərçəngi olur uşaqlar. Bəli, qan xərçəngi, çox təəssüf ki. Vay, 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 vay. Allah heç kimə, heç kimə əzizlərini itirməyi nəsib eləməsin. Bəs həyat yolda, sən ailə qurmuşsun, Türkiyədə bildiyim. Bəli, ailə qurmuşam, amma ailəmlə o qədər böyük problemlərim var ki, o problemlər bitmir, bitmir, bitmir. Türk vətəndaşıdır. Bəli, Türkiyədə yaşadım 6 il və yenə də deyirəm, hər kəsə nəsib olmur. Yaxşı həyat yoldaşı var, bir dənə oğlum var. İnşallah oğlumdan yarayaram. İnşallah. Can, yoldaşlar yarımayıb da, o da yazıq. Allah sənin oğlundan yarısın. Amin. Həyatdır da, vallaha, həyatdır, həyat. Demək, bizim verilişimizə bir cütlük gəlib. Çox maraqlı insanlardılar, çox belə... çox bəyəndim mən onların danışıqlarını, ondan sonra... Allah onların üzünü güldürüb. İlham, zəhmət olmasa əyləşin, canım. Konkurs iştirakçılar arası, biz sizi qəbul edirik. İnşallah, sizlə söhbətlərimiz olacaq. Gəlin zəhmət olmasa siz var olasınız. Emin doktorun yenə də komandasının növbəti uğurudur. Siz əyləşin, cütlü əyləşin burada. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Həmişə siz gələsiniz, əyləşin. Gəl, gəl atın. Var olasınız. Demək, bu qardaş meyxalaçıdır. Demək, ailə qurub, bildiyim qədər 9 il ilə 7 il evli olublar. Və bu 7 ildə demək onların uşaqları dünyaya gəlməyib. Bu da təbii ki, sıxıntı yaradıb. Özlərinə görə evləri var, qəşəng hər şeyləri var. Ondan sonra evin əşyaları dolanırlar, özlərinə görə imkanları, amma uşaq yoxdur. Bu da çox belə dərd olub da onlar üçün. Və bunlar üst tublar həkimlərə. Həkimlərə üst tublar 10.000 biri alıb, nə bilim 7.000 biri alıb. Və heç biri də kömək eləyə bilməyib, nəticə olmayıb. Yazıqların da ancaq pul yığ, ver həkimə, buyur, buyur həkimə. Sonda nə yaxşı ki, bizim verilişimizdə dəyərli Emin Haqverdiyevi görürlər, doktorumuzu. Hal-hazırda xaricdədir, buradan salamlayırıq Emin bəyi. Yenə də xarici ölkədədir, orada yenə də dünyaca yeni sistemləri, yeni texnologiyaları ölkəmizə gətirmək üçün yenə də Avropadadır, inşallah. Güclərinə güc qatacaqlar yaxında yenə və müəssisəyə gəldilər, müraciət elədilər və qadın hamilədir. Şükür, şükür. Təbrik edirəm. Allah üzünüzü güldürsün. Arada narazılıq zad yaranmışdı heç, belə də ki, boşanmazla söhbəti. Eləyənlər var idi. Var idi. Sağ ol Allah. Yoldaşın tərəfdən. Yoldaşın, sən boş, mikrofonu götürüb boşatmaq istəyirlər, hə, sənə. Mən də hər kəs salamlayıram. Hər vaxtınız xeyir olsun, bəli. Elə bir an yaşadıq. Amma yenə də çox sağ olsun Emin Haqverdiyev komandası, başda Emin Haqverdiyev olmaq şərti ilə Təranə xanımı, Ceyran xanımı çox təşəkkür eləyirəm. Bəli. Yəni bu anı, bu sevinci bizə yaşatdı. Allah olmayanlara da qismət eləsin. Amin, amin. Yəni, düz deyir, Elgiz müəllim düz vurğuladı ki, çox həkimə getdik, heç bir nəticə olmadı. Hətta o dərəcəyə gəldik, çatdı ki, üzr istəyirəm hamıdan dönə-dönə. Dedi ki, yəni, mən atalıqdan, yoldaşım da ana olmayacaq, belə bir şey dedilər. Belə dedilər siz. Bəli, bəli. Vay, vay, vay. Amma bugünkü günə də çox şükür olsun ki, bəli, Emin müəllimin sayəsində... Onun peşəkar komandasının peşəkarlığı sayəsində... Yəni, yenə də çox sağ olun. Yerlikləri sayəsində... İnanırsınız ki, Emin doktor kiçik bir... Heç demək ki, heç böyük bir problem olmayıb. Kiçik bir, balaca bir əməliyyat üzündən insanlar onu... Hə, doktor, mikrofonu verin.
Yani bunu yaxşı həkim lazımdır ki ortaya çıxasın bu kiçik problemi. Bu cütlük o qədər maraqlı bir cütlükdür. Bəlkə qıraqdan biraz da elə maraqlı görünürlər. Biz bu cütlüyün gəlişini belə xatırlayıram, yəni addım addım. Gəldi yanımıza, Əminə həmişə onu danışır. Çox yaxşı, maraqlı bir pozitiv yəni cütlükdür. Siz bunları görəsiniz ikisini bir yerdə gələndə. O qədər belə xoşbəxt ailədirlər əslində. Nə baxımdan, hər adama qismət olmur ki, bir-birini bu qədər dərk eləsin, bir-birinə bu qədər bağlansın. Bunlara baxanda biraz multifilm yadıma düşür. Belə maraqlı bir cütlükdür, ha, həqiqətən. Və gəldilər, biz gələndə ilk görüşəndə, cütlüklə də ilk mən görüşmüşdüm. Belə baxdım bunlara, bir dosyelərini doldururdum. Yəni bunlar haqqında birinci biz həmişə xəstələr gələndə anamnez topluyuruq, ondan sonra Emin doktorla görüşürlər. Belə başımı qaldırdım, dedim siz buradan uşaqla gedəcəksiniz, hamilə gedəcəksiniz. Əminə həmişə onu deyir. Deyir ki, mən ona qədər heç vaxt heç gözləmirdim ki, mənim uşağım olacaq. Amma o andan, həmin andan da özü də deyəcək. Çox üzr istəyirəm, mən gedəndə... Təbii ki, eləyirik sizi. Çox sağ olun, Allah razı olsun. Çox sağ olun. Mən gedəndə Emin doktorla ilk görüşəndə, dedim Emin doktor, mən elə hiss edirəm ki, artıq çox-çox böyüklərdən də özür istəyirəm. Dedim, elə bilirəm, artıq hamiləyəm. Yəni elə. Çox şükür Allaha. Bir balaca əməliyyat elədik. Bir balaca hər uşaqlıda problem. Kiçicik bir səbəbini tapdıq. O mənim haqqı verdi. Kiçicik balaca bir əməliyyat idi. Əməliyyatdan sonra özü hamilə qaldı. Maşallah. Çox şükür Allah. Növbəti ayda çox gözəl. Neçə aydan sonra uşaq dünyaya gələcək? Hələ 7 aydan sonra inşallah. 7 aydan sonra, o qeyd edilər, yaxşı. İnşallah. Alqışlı ya. Əslində təsəvvür eləyin ki, Elgiz bəy. Çox sevindi. Hər dəfə bu cütlüklər siz bizə bəxş edirsiniz, gətirirsiniz. Onlar sözünü deyirlər. Bilirsiniz, nə qədər ailələrə stimul olur. Və biz burada müraciət edirik. Sizə də Allah canı sağlayın. Üzü nur üzlü. Ceyran xanımdır, Tərana xanımdır. Bizə həkim yox, medsestra yox. Yəni, onlar bizə ana bacı oldular. Əlbəttə. Başımızın üstündə durdular bir ana bacı kimi yəni. Mən bir şey qeyd eləmək istəyirəm, Elgiz bəy. Bax, xəstələr bizə həmişə müraciət eləyəndə nə deyirlər? Gedək filan yerə, filan yerə, sonra axırda gələcək, olmasa gələcək Emin doktorun yanına. Ya olmasa deməyək. Niyə? Çünki illərlə gedib illərinizi itirməyin. Yəni, illərdən sonra gəlib siz məsələn 5 ilinizi, 6 ilinizi itirirsiniz, amma 5 yaşında uşağınız ola bilər o vaxt. Düzdür, hər şeyin yenə xeyirli zamanını, xeyirli yerini, xeyirlisini Allah bilir. Təbii, biz bundan razıyıq. Amma yenə də cütlüklərə müraciət edirəm. Biz əsasən müalicə ilə məşğuluq. Yəni, bizə ilk cütlük, hətta evlənmisiniz, 2 aydır uşağınız olmur, 3 aydır, 5 aydır, bəzi cütlüklər var, 2 aydan sonra artıq özlərini öldürürlər. Gedib 2 aydan sonra lazımsız müayənələrdən keçməyə ehtiyac yoxdur. Ehtiyac gələcəksiniz, baxacaq problemlərinə, doktor Emin haqqı verici bilirsiniz, o qədər vicdanlı həkimdir. Həm vicdanına görə, həm savadına görə, həm təcrübəsinə görə, ən azı özünüz haqqında düzgünləri biləcəksiniz. Yenə gedin başqa yerlərdə sonra müalicələrinizi davam edin. Amma gəlin özünüz haqqında düzgünləri bilin və problemlərinizə də biz kömək eləyə bilək. Gözəl, əlbəttə. Nömrəni yazın. Kamran bəy, hədiyələr də gətirin. TVNET-dən hədiyə kartlarını sizə təqdim edirik. Bir, yox, hərəsində birini verək. Hə, ikinci telefonu. Bax, 130-dan çox dünyanın kanalını seyr edəcəksiniz. Evdə, telefonda, şifrəni pozacaqsınız, qəbul edəcəksiniz. Yox, ikinizə dəyirlər. Və bu da bizdən sizə kişi hədiyə. Çox sağ olun, var olun. Mənzurə, gözəl bir mahnı oxu. Bu günü qeyd edirək. Emin doktorun nömrəsini yazın zəhmət olmasa, müraciət etmək istəyənlər. Yazın, nömrəni yazın. 050-797-17-07. 050-797-17-07. Yeni bir mahnı var, Elgiz bəy. Siz oxumaq istəyirsiniz. Gözəl bir mahnı. Ritmikdir. Bilərəm, oxu gəlsin. Oxu gəlsin. Tam da oynasın, bunu da qeyd edək inşallah. Gəlin qızlar. Hə, demək, iki bəyəfəndi, Mənzurə. Hansı, bax bu iki bəyəfəndidən belə bir ilk baxışdan yanır. Hansını aparıcı kimi görərdin sən? Mikrofonu götür. Hə. Aparıcı kimi kişi də görsənir, amma çox bu oğlan adı nədir bu oğlan birincin? Elçin. Hə, kişi də gözəldir, kişi də yaraşıqlıdır. Elçin daha çox xoş gəlir sizə. Elçini götürək işə. Fəridi yola salaq geçsin. Yol salmayın, indi ona da bir iş verin. Nə iş verəcəm? Bura işə düzəkdir. Demirsən Elçinə işi. Nə iş verəcəm, ay? Deyirsən Elçin oldu adın. Deyirsən Elçinə iş verək, deyirəm obisinə də verdi işi. Yox, sən seçimi Elçinlədin, fikrimi bildirdin. Hörmətlə yanaşıram.
Sonra da deyirəm ki, biz bunların ikisindən birini yola salmalıyıq. Hə, birini də daha necə məsləhətdir? Güllə, çiçəklə, gözəl gözəl, yolun açıq olsun. Qızlar, yalandan da olsa ağlayarsınız da, güya ki, güya pis olmuşsunuz. Həyat elə yalanla dolu oldu. Hə? Ha, sən yaman sevindin mənim oturduğuma. Qızlardan hansı gedib bugün? Ha? Qızlardan yox, hansı gedib? Yox, elə heç kim getmiyib. Gedən olmayıb hələ. Bəs onu niyə yola salırsan? Bunu da niyə et daha? Geçsin daha özünə iş tapsın, geçsin kariyerdə daş atsın. Yox, elə oğlandı o, deyirəm. Ona iş veriləsi oğlandı. Ha? Əlbəttə. Daha indi sən onda iki yoldan birini seç. Ya aparırsan onu özümə prodüser edirsən, əlində hər şey. Şahik məni öldürəm. Kim? Şahik. Ya Şahik öyle sayılandır. Siz bir yastıkta almak olacaksınız. Siz atalar, siz de bir toyda al Allah'ın kimi ömrü boyu toylarımız olsun. Ha, ne bileyim. O... Şahik evlendi de toy oldu öyle. Onun. Maş, uşak var. 6 yaşı var şu an. Maşallah. 6-7, 7 yaşı var şu an. Evvel dediler ki, mənzara imkan vermeyecek Şahin evlensin. Yok yok, onlar mənli değil, onlar boş boş şeylerdi. Sadece özü çok bilmişdi. Çok çok çok. Bir çok, kız gösterirdin, dayı bunun neslini, kökünü, dayı ne bileyim, cəddi babası. Araştırırdı. Nənəsi, o sen bu yak deyirdin, en neçə dönemi. O dönemi araş, ay balam, kız hoşuma gelir, al kurtarsın geçsin de. Evlen. Bir, ha evlen kurtarsın da, axır sen kimisi almalısan da, yok bunun babası ne işdi, babasının babası ne iş görür, nənəsi. Adı bəstidir. Da... Çox hələ də lap belə dərdə getmək deyirsən bir şey deyil. Əsas qızın özü yaxşı qız olsun, tərbiyəli olsun, qalacaqlı olsun, bir də anası yaxşı olsun. Allah pis qaynananı heç kimə qismət eləməsin. Oy, oy, oy. Başlayın. Özünüzü doğrultmaq üçün söz sizdədir. Hər kəsi salamlayıram. Düzdür, artıq alışmışıq Fərdin şeylərinə. Hə. Mən də bugün istərdim. Şehir barəsində öz məharətimi göstərim. Çox gözəl. Anamın yanına gəlmişəm Allah. Heç zaman anasız eyləmə məni. Ömrümün varlığı mənasındadır. Heç zaman mənasız eyləmə məni. Zəhməti, cəfanı, dözümü görürəm. Gözümü, qaşımı, üzümü görürəm. Onun güzgüsündə özümü görürəm. Heç zaman anasız eyləmə məni. Oca bir dağdır, mən kiçik təpə. O coşğun dalğadır, mən həzin ləpə. Anasız ömürlər bənzəyir çöpə. Zərrəyəm dünyasız eyləmə məni. Zərrəyəm dünyasız eyləmə məni. Anaya ait dedi, mən də ataya ait səsləndirim. Uşaq tək danlayıb öyüd verərdi. Uşaq tək danlayıb öyüd verərdi, hansısa bir səhvim xətam olsaydı. Nə bilim, bəlkə də səhv eləməzdim, bu dəqiqə həyatda atam olsaydı. Bir gün atam kimi mən də gedəcəm. Bir gün atam kimi mən də gedəcəm, bu dünya əzəldən ölüm itimdir. Bir insan nə qədər, yaralda belə, atası yoxdursa demək yetimdir. Kaş atam yenə sağlam olaydı. Kaş atam yenə sağlam olaydı, o insan arzumda, ürəyimdə idi. Dünyanın ən xoşbəxt insanı idim, atamın əlləri kürəyimdə idi. Atamın əlləri kürəyimdə idi. Çox sağ ol. Bilirsən, çox zəifsən. Şpaqalkanda gördüm orada. Sən demək ki, hazırlaşmamsan. Bu 5-6 dənə bəndə öyrənməyə nə var ki? Onu gəl otur, qəşəng-qəşəng. Bəli, şpaqalkanla əylüsən, baxırsan. İkisinə də aiddir ya, ikisinə də. Mən belə şeyləri sevmirəm. Samir Cəbrayılın şey. Tərifləmək lazım deyil. Onu biz keçən verilişdə görürsünüz, təriflədik, dedik ki, gözəl. Artıq o su istifadə elədi. Neçə bəddir sən Allah, o neçə bəddir. Şvaqan kango, hələ oradan da belə çaşdı yenə, bir iki yer. Hə? Mikrofonu ver. Hə? Elgiz bəy, Elçin bəy şpargalkadan hiss elətdirmədən istifadə elədi. Amma
belə deyim də, Fərid isə hiss elətdirərək. Səndə şbaqaqı var idi. Amma şeir məncə o pis oğlan daha yaxşı. Ha? Ruh şeir şeiri daha, yaşayan daha çox bu sağdakı cavan oğlan şeiri daha gözəl ruhunu yaşayır. Bəli, o daha gözəl deyir. Heyf ki əzbərlənməyibdi. Əzbərləsəydi daha gözəl deyərdi. O şeiri daha gözəl. Niyə qoyursunuz ki şbaqaqdan oxuyurlar? Dedim də mən adım bildirdim də. Olmaz belə. Elgiz müəllim, biz bu günə qədər Fəridin şeir oxuduqlarının şahidi olmuşuq. Yəni o burada şeirlər deyib. Həqiqətən də Fəridin diksiyası, ümumiyyətlə şeiri əzbər demək önəmli deyil. O şeiri yaşayıb deməlisən, hiss eləməlisən ki, qarşı tərəf... Yaşamadılar axay xanım, heç o, mən bilmədim onlar şeir deyir, yoxsa... Bugün belə oldu, amma bugünə qədər həqiqətən Fəridin dediyi şeirlər hətta biz ağlatdığı da olmuşdu. Bugün amma yaxşı olmadı. Yəni mən ona baxanda və bugün ilk dəfə Elçin bəy şeir dedi, mahnı oxumuşdu, səsini duymuşduq, gözəl də səs tempi var. Şeirini lakin bugün duyduq, mən şeirini bəyənmədim, öz fikrimi deyirəm. Fəridi də bugün bəyənmədim, amma bugünə qədər dediyi şeirlərə görə mən Fərid deyirəm. Kollekum zamanı, deməli, bəzi tələbələr şpaqalkalar hazırlayır. Yox, kollekumlar zamanı universitetlərdə bəzi tələbələr şpaqalkalar hazırlayır. Bir ayqqabısının içində qoyur, bir nə bilim şalvarının arxasına qoyur. Onlar da belə qoymuşdular, mən də sonra fərqinə vardım. Hətta Elçin bəyi... Mən Elçində görmədim, Elçin hiç baxmamış. Elçin bəy də çox peşəkarcasına, Elgiz bəy, Elçin bəy çox peşəkarcasına baxdı, amma Fərid hiss elətdirdi. Fərid bir yerdə çaxdı. Ona görə hiss elətdirdiyi üçün o imtihandan kəsildi, amma mən Aysu xanıma qatılıram ki, Fərid hiss edərək oxuyur şeirləri həqiqətən. Elçin bəy mahnı oxumaq qəşəndir, xayiş edirəm, şeirsizlik deyil. Amma Fərid şeiri çox gözəl, yəni səsləndirir. Mən bu arada demək istəyirəm ki, bitdi, dönəcəm sizə. Ars Reabilitasiya Mərkəzi bizimlədir. Bilirsiniz ki, biz neçə vaxt əməkdaşlıq eləyirik, soyuq düşür. Canınızda ağrı zat yoxdur qızlar, sümüyüz filan. Səndə var? Sən Allah, xəstələnmişsən. Demək, bizim məşhurların seçim etdiyi Reabilitasiya Mərkəzi Arsdır. Canına baxan insanların seçim etdiyi müəssisə Arsdır. Özünə diqqət göstərən, ondan sonra özünə son dərəcə həssas olan, sağlamlığı onun üçün önəmli olan insanların seçim etdiyi müəssisə Arsdır. Görürsünüz, bax, ekranda görürsünüz bizim ulduzlarımız, dəyərli sənətkarımız, Afa xanımı görürsünüz. Onun çıxışı həqiqətən keçən dəfə o qədər məni təsirləndirdi. O nə qədər razı qaldı ki oradan. Bax, görürsünüz, yerməyini görürsünüz, əsa yoxdur, birisi ki, Afaq xanım bir müddət asa ilə gəzirdi. Amma indi nə asa var, nə bir şey. Pləkanlar da özü qalxır. Hər şey çox gözəldir, yüksək səviyyədədir. Və Bəsti xanım bel ağrılarından birbaşa, Nabrandan gəldi maşından birbaşa Ars Reabilitasiya Mərkəzinə. Orada demək, müalicə olundu. İndi maşallah, maşallah. Yenə də Nabrandadır, işinin başındadır, işində gücündədir. Və Qorxmaz Əliyli Canzadənin dedikləri var. Eşidək. Sim, sim, hoş geldin. Özümü dünyanın xoşbəxti hiss edirəm. Mən o hadisələr ki, mən yaşadım, Allah heç kimə göstərməsin. Özə efirə gəlmişəm, söz edirmişəm, gəlməliyim efirə gəlmişəm. Əli hiss edə bilər, danışmıram da. Elə ki, ağzıma sanki bir daha belə gördülər. İlkisi, nə olub? Dedim, bir salqacıya. Vay, neyici, Könül xan dedi. Dedim, heç də Könül, mənə belə göstərin ki, görünməsin də, o tərəf görünməsin. Bu ayda belə danışmışam, babanın içində bilinməsin, amma ağzım bilinirdilər. Maşına bir baş qoxmaz müəllimi apar, sevdə xalbi yana, Azərbaycanın yeganə yerdir ki, o mobil şəkildə xəstəliyin üstünə düşüb onu məhv edirlər. İnsan həyatı o qədər əziz bir məqamdır ki, və o həyatı siz bərpə edirsiniz ki, yaşa. Mən bütün cəmaata müraciət edirəm buradan. Bir var peşəkarlar əlinə düşürsən, bir də var naaş adamın əlinə düşürsən. Mən sizi dəvət edirəm bu Ars Reabilitasiya Mərkəzinə. Gəlin, istifadə edin. Allah sizə xəstəlik verməsin. Yadınızda birinci o qalsın ki, Ars Reabilitasiya Mərkəzi. Vəssalam. Birbaşa maşını bıraxırım. Sizin sözünüz oldu ki, ən xoşbaxt məqam oldu ki, səhər durdum, gördüm, üzümə eğilib, günorta buradaydı. Bravo, o ən önəmlidir. Ən önəmlidir. Nəticənin bir böyük faktoru. Və gələn kimi içəri, bir də iğnə buradan, bank. İç sesim qorxulmaz, çox ki, neyir orda, hani? Maşallah.
maşallah. Hamını düzünü güldürürsünüz. Hamıya sağlamlıq bəxş edirsiniz. Allah sizdən razı olsun. Doktor, Rəşid doktor. Profesor Rəşid müəllim, buyurun. Əziz müəllim, mən də hər kəsi salamlayıram və hər kəsə uğurlu gün arzulayıram. Ayris Rehabilitasiya Mərkəzi işini öz ahəngində olduğu kimi davam etdirir. Və bütün patologiyaların rehabilitasiyası ilə məşğuluq. Travmalardan sonraki kontrakturalar, insultdan sonraki problemlər, mərkəzi sinir sisteminin problemləri, periferik sinir sisteminin problemləri, istənilən əməliyyatdan sonraki kontrakturaları rehabilitasiya edərək onları həyata qaytarıb, həyat keyfiyyətini yaxşılaşdırırıq ki, insan heç kəsdən asılı olmayaraq öz-özünə xidmət etmək iqtidarında olsun. Real faktla deyəndə, Qorxmaz müəllim bizə müraciət eləndə, onda demək, sağ üst sinirinin neyropatiyası diaqnozu idi. Bir müsbət cəhət oradadır ki, Qorxmaz müəllim vaxtında müraciət etdi. Vaxtında müraciət etdi və o problem çox qısa müddətdə həllini tapdı. Lakin bunun gecikdirilmiş variantlarında elə böyük kontrakturalar yaranır ki, onu nə konstruktiv cərrahlar, nə üst çənə cərrahı, nə də estetik cərrahlar öhdəsindən gələ bilmir. O da xəstənin öz günahıdır ki, vaxtında müraciət etmirlər. Bizdə faktlar olub ki, məsələn, 15 ilin qüsuru ilə gəlmiş, 15 ildə üst sinirinin nevitini keçirmiş xəstədə müraciət edibdir. Biz onu çox yaxşı korreksiya etmişik. Əvvəlki vəziyyətindən biraz cüzi fərqli olub, amma onu qaytarmışıqsa o böyük şeydir. Bununla yanaşı Ayris Rehabilitasiya Mərkəzi öz yeniliklər yaradır, öz müalicə prinsiplərinə, planlarına yeniliklər gətirir. Ona görə də bizim digər rehabilitasiya mərkəzlərindən fərqli olaraq uğurlarımız oldu. Bəli, heç kəs bizdən şikayətli getmir və hamı da müraciət etməyə dəvət edirəm və gəlib görsünlər ki, orada nə xariqələr var. Və gördüyünüz ki, müəssisə son model avadanlıqlarla təchiz olub, cihazlarımız orada, istirik sistemi var, hər bütün şey, şərait var. Yəni ki, gələrəm, üşüyərəm, ay nə bilim, mən nəsə çatmaz, hansısa aparat orada yoxdur, belə bir şeylər yoxdur. Maşallah. Biz eyni zamanda bizdə bütün oynaq xəstəliklər, xüsusən indi ən çox yayılmış diz oynağında olan deformirş artrozlar, artritlər, bunların hamısı ilə məşğul oluruq və çox yaxşı nəticə. Çox gözəl. Alqışlayaq Arsenal Təzə Mərkəzini. Hamınızı dəvət edirik. Hamınıza demək istəyirik ki, fizioterapiya sahəsində və digər doktorun, professorun dediyi bu sahələrə bağlı sizin probleminiz varsa, xüsusilə insultdan sonra xəstələr gəlin Arsenal Təzə Mərkəzinə. Bollar Cümə küçəsində yerləşir. Nərmanova yaxın və kampaniyalar var, indirimlər var, yararlanın. Telefonu yazın 099-880-17-88-012-564-88-17. Telefonunuzu da çəkin, çəkin, bax ekranda da nömrə. Telefonunuzu da çəkin, yazın. Masajlar var, hicama var, hər şey var orada, hər şey. Gəncləşmək, cavanlaşmaq, sağlam olmaq istəyənlər, gəlsinlər, yüksək səviyyədə operasyonlardan keçsinlər, özünüzü 20 yaşında oğlan, 15 yaşında qız kimi hiss eləyəcəksiniz inşallah. Və belə, niyə hazırlaşmamısan Fərid? Fərid, niyə hazırlaşmamısan? Hazırlaşmışdım, yəni tam olaraq biraz... Yox, ikisi də hazırlaşmamışdı, Elgiz. İkisi də. İçi də hazırlaşmamışdı. Mən bəyənmədim, mən onlardan yaxşı şeir deyərdim, bax. Aynen. Bax deyim, elə baxma, toxunarsan, yarası var ürəyimin. Yarı bölüb götürmüsən, parası var ürəyimin. Sənsiz üzüm heç gülməmiş, qəm qüssəsi silinməmiş, həsrətindən xal düşməmiş, harası var ürəyimin. Ay sevgimin eşqi, ilki, Gönçə, sənsən qəlbimdəki, səndən özgə, kim deyər ki, çarəsi var ürəyimin. Bəhmənə eşq olsun, bəhmənə eşq olsun. Çox gözəl. Gözəl şiir deyirsən sən, əla. Və dostlar, bildirmək istəyirəm ki, aksiyamızın həkimi, timizlə fəlsəfə doktoru Maya Rüstəmovaya qurt xəstələri, dəri xəstələri, saçın tökülməsi, ödün yulması, babası, mədə, barsaq və qaraciyər xəstələrlə bağlı müraciət edə bilərsiniz. Doktor təbii üsullardan istifadə edir, bilirsiniz. 17 noyabrda Quba Kariya Tibb Mərkəzində Maya xanım qəbullar keçirəcək. Telefon 055-824-84-24.
Ayaqlarınızda damar genişlenmesi, şişkinlik, kızartı varsa bu varikoz xəstələrinin əlaməti ola bilər. Varikoz xəstələri lazerli müalicəsini Aksiyamızdan kimi Dr. Məhəmməd Əfəndiyev Xətay Estetik Klinikasına geri getirir. Lazer əməliyyatı almalı texnologiyası ilə icra olur. Narkozsuz, kəsiksiz, dikişsiz həyata keçirilir. Səthi damar kapilyarları ləğv edir. İcbari sığorta keçərlidir. Sağlamlığınızı Xətay Estetik Klinikasına həvalə edin. Telefon 055-633-37-00. Aksiyamızın həkimi Eyvazov Ağrı və Kök Hüceyrə Mərkəzinin rəhbəri Vüsal Eyvazov 23-24 noyabrda Geramoy Medilife Klinikasında qəbullar həyata keçirəcək. Baş, boyun, bel, çiyin, sinə, üz, qol, ayaq, diz, çanaq, migren ağrılarının səbəbi bilinməyən ağrılardan, xərçənglə bağlı ağrılardan, şəkərlə bağlı nevropatik ağrılardan xilas olmaq istəyirsinizsə müraciət edin. Telefon 077-311-88-66. İndira Səfərova, tibb üzrə fəlsəfə doktoru. Demək, aksiya çərçivəsində 9 noyabrda Masallı Ozon, 16 noyabr Sabrabat Omega, 23 noyabr Quba Medias, 7 dekabrda isə Şirvan Medius'da qəbullar həyata keçirəcək. Xərçəng xəstələri əziyyət çəkənlər onkoloq nomoloqdur bilirsiniz doktorumuz. Müraciət edin, telefonlar ekranlarda. Baxın, telefonu yazın. Türkiyədə ixtisaslaşan aksiyamızın astma və allergiya həkimi Gülnar Quliyeva tərəfindən uşaqlarda və böyüklərdə astma və bütün növ allergi xəstələri müalicəsi beynəlxalq protokollar əsasında aparılır. 9 noyabrda Bərdə, Qarabağ, 10 noyabr Mingəçevir regional, 12 noyabr Zakatala Güvən, 13 noyabr Şəki in vitro, 15-16 noyabr isə Gəncə Bestab klinikasında qəbullar həyata keçiriləcək. Telefon 055-609-2559.